Qarın ön divarında dərdə çatlar yenə bir neçə səbəbdən yaranır. Bu daha çox hamiləlikdən sonra və çoxlu miqdarda çəki verdikdən sonra olur. Bu çəki yaranan çatların problemin bir neçə, yəni həm kosmetoloqlar, həm də cərrahi yolunu aradan qaldırma mümkündür. Bizim məşğul olduğumuz sahə, yəni qarın əməliyyatları vasitəsilə göbək və göbəkdən aşağıda səviyyədə olan çatları ləğv eləmək mümkündür. Abdominoplastika zamanı xaric olunmuş dəri olur ki, yəni dəri miqdarı olur. Bu göbəkdən aşağı səviyyəyə düşür və həmin göbəkdən aşağı səviyyədəki çatlar həmin dəri ilə xaric olunur və xanım o çatlardan belə deyə qurtulmuş olur.